Asan məsələ deyildi. Yer göy lərziyə gəldi İmam Hüseyin şəhid olanda. Deyirlər, göyün mələkləri nalə elədilər. Nəsə bəşər tarixində fövqəladə bir hadisə baş verdi ki, bu qədər övliya bir yerdə tikə-tikə doğransın, bu bəşər tarixində olmamış bir hadisə idi. Və bunu rahat deyildi həzm eləmək. Göyün əhli bunu həzm eləyə bilmirdi. Göy əhli buna görə nalə çəkirdi və Allah onları başladı aram eləməyə məclisdə, mələkləri. Aram eləməyə. Necə aram elədi? İmam zamanın nurun göstərdi mələklərə. Dedi ki, bu gələcək, narahat olmayın, bu onun qisasını alacaq. Mələklər belə sakitləşdilər. O hansı məsələ idi ki, Allah o məsələyə görə o qədər övliyasını, imamını, hüccətini göndərdi qətligəhə, razı oldu ki, o tikə-tikə doğransın. O hansı məsələ idi? Hansı mövzu idi? O zikir mövzusudur ki, biz onun haqqında danışırıq. Əgər bu vasitə ilə insanlar hər şeyi unudub Allahı yad edəcəklərsə, dəyər İmam Hüseynin şəhid olmağına. Çünki başqa heç cür mümkün olmur. Başqa bilirsiniz necə mümkün olur? Gərək illərlə, aylarla təzkiyləsin, özü ilə məşğul olsun, nəfsi ilə mübarizə aparsın. Başqa cür olmur deyə Allah dedi ki, bir iş görüm ki, hamıya əl çatan olsun Allahın zikri. Hamıya. Belə ancaq xüsusilər gedib çata bilir. Bəs neyə ki, hamı bunu təcrübədən keçirsin? Hamı özünü unuda bilsin. Bu öz o qədər çətin şeydir ki, bunu unutmaq çətindir. Moizə elirsən, xeyri yoxdur. Namaz qılırsan, xeyri yoxdur. Nə qədər çalışırsan, yenə mən gəlir, mən. Bundan çıxardasan ki, tam qərq olsun zikrə, bunun üçün bir mühüm hadisə lazım idi. Ki, İmam Hüseyni ona görə qətligəhə Allah göndərdi. Göndərdi ki, bütün səsləri batıra bilsin. Bütün qeyri diqqət çəkən mövzuları gözdən sala bilsin. O da Kərbəladır və o məclislərdə iştirak edənlər də bilirlər ki, buna İmam Hüseyn nail ola bilir. Bunu təcrübədən keçirdirlər. Və İmam Hüseynin zikri ilə insan necə aram olur? İmam Hüseyn təsəvvür edin imam zaman olmasaydı Kərbəla müsibət adamı öldürərdi. Təsəvvür edin imam zaman zuhuru filan mövzusu yoxdur. Bir dəfə Kərbəla baş verib və Allah övliyaları qətlə yetirilib. Sən gedirsən onlara əza saxlayırsan. Qəlbin nə aram eləyə bilərdi? Heç nə. Ancaq insana ümid verəcək düşüncə zuhurdur. Bu zuhur düşüncəsi olmasaydı, dünyada yaşamaq mümkün olmazdı. Allahın qəti vədəsidir. Ona görə də bütün İmam Hüseyn ziyarətlərində İmam Zamana müraciət edirik. Aşura ziyarətini diqqətlə oxusaz görərsiniz ki, orada İmam Hüseyni ziyarət elədikdən sonra gəlir o kəsə ki, deyir ilahi, o imamın yanında mənə döyüşməyi nəsib elə ki, onun qanını alacaq, qanının intiqamını alacaq. Və zülümlə istənilən mübarizə, mən düşünürəm ki, o zuhur üçün zəmindir. Bizim əskərlərimiz, bizim ordumuz, mən keçən söhbətlərdə də dedim, təkcə bu məsələyə bir lokal münaqişə kimi baxmamalıyıq. Mənim şəxsi etiqadım bundan ibarətdir ki, bu insanlıq düşmənlərinin qarşısında dayanmaq bəşəriyyətə xidmət idi. Bu şanlı bir tarixdir. Bəli, bu milli bir məsələdir, amma təkcə milli mövzu ilə məhdudlaşdırmağın tərəfdarı deyiləm. Onun gələcək yolunu açmaqdır, onun zuhuruna zəmin yaratmaqdır. Bir növ İmam Hüseynin intiqamını almağın bir təzahürlərindən biridir. Çünki batil batildir, hər zamanda eyni xislətdədir, eyni şəkildədir. Və həmin o batilə qarşı dayanan insan, mən bilmirdim mənim səsimi eşidirlər ya yox, hər dəfə bunu deyirdim ki, əskərlərə gedəndə də, danışanda da çatdırmışıq bu şey ki, hər bir addımınızı məhz ona bağlayın ki, işiniz daha keyfiyyətli olsun, daha əzəmətli olsun. Çünki siz təkcə